Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Metrodan istifadə edənlər üçün Şahada xəbər bundan sonra metroda Əbaki kart əla yanaşı, qeyrə biletlərdən də istifadə etmək mümkün olacaq. Referans Azza İstinadən xəbər verir ki, Bakı Metropoliteni qeyrə ödəniş üsulunun tətbiqinə başlayıb. Qısının mətbuat katibi Bəxtiyar Məhmədov deyir ki, ilin sonuna kimi tətbiq metronun 90% stansiyasında istifadədə olacaq. Sərnişin Əbaki kart Əmobil tətbiqində qeyrə bileti yaratmalı və turniketə yaxınlaşdırmalıdır. Bu üsulla da gediş haqqı 40 qəpikdir. Bəxtiyar Məmmədovun sözlərinə görə hazırda bu sistem iki stansiyada fəaliyyət göstərir. Bunlar Əxocasən Əvə 8 noyabrədir. Digər stansiyalarda isə bəzi turniketlərdə lazımi avadanlıqlar quraşdırılıb və texniki məsələlər tamamlanmaq üzrədir.